Salamlar, saygılar, aziz, hürmetli izleyenler. Her vaxtınız xeyir olsun. Yeni bir programla xidmətinizə gəlmişik. Bugün Azər ayı başlanır. Azər ayın içində və ərəfəsindəyik. Azər ayı bir tərəfdən bizi sevindirib, bir tərəfdən bizi ağladır. Gözümüzün yaşını tökürük. Dövlət iki qurmuşduq. O dövlətin yıxılmağının da elə şahidi olmuşuq. 21 Azər bizim tariximizdə çox böyük bir hadisə sayılır. Buna görə bir hadisə sayılır ki, ulu pişəvərimiz hakimiyyət qurur. Və o hakimiyyət şərqdə analoqu olmayan bir dövlətdir. Həm orada demokratiya var, həm orada islahat ərzi var, əkinçilərə yer verilir və ədalət bərqərar olur və adilanə bir hakimiyyət hökm sürür. Siz şayet inanmıyorsunuz, gidin xahiş edirəm, firqənin tarixini oxuyun. Firqənin tarixində bir dənə oğurluq olmayıbdır. Yəni, tamamilə oğurluq pərvəndəsi olmayıbdır. Yəni, bu camənin əmniyyətin, camənin sakitliyin, camədə davaş, nəm dalaşma, nəm əkinçilərin, kətlilərin bir-birindən davası ki, həmişə mən özüm də kətdə olmuşam, biz bilirik ki, kətdə həmişə kənd davasız olmazdı. Amma bir il pişəvəri hökumətində heç vaxt belə hadisələr olmayıbdır. Bu onu göstərir ki, nə qədər millət ürək yandırırdı bu hakimiyyətə və canla, başla bunun xidmətində idi. Amma təəssüflə, şah rejiminin, pəhləvi xanadanının dəsisələri və bəylərin o hiləkarlığı hər ikisi üstə-üstə düşüb bizim bu hakimiyyətimizi qəvamın əlindən yıxıldı. Və buna görə bizə faciə eləyib, baş veribdi. Bizim faciəli günlərimiz elə bu günlərdən başlanır. Onun üçün bunun haqqında ayı düşdür Yəhyayı cənablarından ki, bu işin, bu yolun mütəxəssisidir. Onunla geniş danışacaq. Və proqramlar həsr eləyəcəyik buna artıq. Amma istədik bunu müqəddəmətən bir başlanışda deyil və keçim o müzakirələrimizə. Mən bu veriliş Cənab-ı Ağayı Düşdür Yəhyayı ilə birgə mən də ona yardımcıyam və onun xidmətindəyəm. Sadəcə bəzi sualları, sorğuları ortaya qoyuram. Ta Cənab-ı Düşdür Yəhyayıdan artıq istifadə edək. Bəli, bu bəxşidə, yəni bu proqramımızda Məclis-i Xobriqan ki, məşhurdur ki, Məclis-i Xoftiqana, yəni yatmışlar məclisi. Yəni orada qoca kişilər yığışıb orada çırt vururlar. Görürsən biri yatıbdır, biri pırnın eşir, biri qulağın hına parmağın soxubdur. Ondan sonra görürsən hərəsi bir şeylə məşğuldur. Qoca kişidir də bu qoca kişiləri tarixin muzeyinə yığmaqdan, ondan sonra qocalar evinə yığmaqdan elə gətirib bir ağayı Xameneyi bir dənə qocalar evi
orada təşkil edildi və bu mollaları yığışıb orada nəm qulaqların, burunların təmiz deyirlər. Orada bəzi işlərlə məşğul olub və lazım da gələndə bir yatalar və öz xoruldamaqlarına özləri birdən atdırılıb diskinələr. Hər halda Qəzzədə nə baş verir İsraillə Həmas arasında nə anlaşmalar gedibdi və Ağay Xamenei'nin dünənləri danışığı, o güləşçilərlə danışığı çox maraqlıdır ki, deyir, zərbi fənni elədi Həmas. O nə zərbi fənnidir, ay düşdür Yahya'ya onu deyəcək, millətin evi xaraba qalıbdı, ondan sonra nə 13 min hələ deyirlər ki, quya ölən vardı və ondan artıq hələ itənlər, itkin düşənlər vardı, hələ onlar bəlli deyil. Yəni, belə bir facə Qəzzədə bir dənə əyğ üstündə dam siz tapa bilməzsiniz, ev tapa bilməzsiniz ki, saf ola. Bunun harası zərbi fənnidir, mən bilmirəm. Bilmirəm, bunlar özləri özlərinə o bizim tərəfdə Muğanda deyirlər, bir pepsi açırlar ki, bəli, biz olduq, belə elədik, nə müqavimət belə oldu, gündə biri deyir müqavimət. Bir tərəfdən deyirlər ki, quya bizim işimiz yoxdur, ağayı hərəndi deyir ki, mən özüm getdim, Qəzənin o tunellərində qənarı saxlayırdılar. Mən dedim ki, əzib caduz vardı, zoğuz vardı qənara saxlayırsınız. Deyir ki, yox, bu qənarəni siz bilmirsiniz niyə saxlayırıq. Bu hava keçlər, havanı, oksijeni az olanda o quşlar ölür. Ondan sonra biz bilirik ki, oksijen çatışmamazlığı var və bu başlayırıq o zatları işə salaq. Və deyir, orada mən getdim, silah dərsi verirdim. Ondan sonra orada təlim verirdim, hərbi təlimlər verirdim. Bir tərəfdən də deyir ki, bizim işimiz olmayıb, ondan sonra bizim bunlarla. Hər halda, ağayı Vəzir Umuru Xaricə ağayı Əbdüəmir Əbdüllahiyandı, nə mənədir, Orusiyandı, nədir, mən bilmirəm. Ağayı düşdür, Yahyayı bunu yaxşı bilər, onun ixtisaslarıdır. Hər halda bu Əbdüllahiyan, hər halda bu adam özü gedibdir Lobnana və Lobnanda nə müzakirə eləyir ondan. Axırında bir budziyə də bir giriz vuracaq ki, məclisə gedibdir. Amma bunların budzi haqqında da geniş bir müfəssəl biz müzakirə qoyacaq. Ay düşdür Yahyayı, xoş gəlibsiniz. Daha ay düşdür Yahyayını təqdim eləməcə lazım yoxdur. Mən bilirəm ki, dostlarımız, yoldaşlarımız hamısı tanıyırlar, onlar ki, bizim televizyonumuzu izləyirlər, qətən görübdülər, elimizin, dilimizin axsaqqalı və pişəvəri yolunun yolçusu və həmçinin onun mütəxəssisi. Buyurun, xoş gəlibsiniz proqramımıza. Çox təşəkkür edirəm, canım Süleymanım. Mən də sizə bu ayın həm UNESCO-lu sözlərinizə qatılıram, həm eyni zamanda gerçəkdən də bizim üçün bu ayın ayrı bir yeri var. Çünki dediğiniz gibi bu ayda bizim hükümetimiz qurulub, bu ayda bizim hükümetimiz yıxılıb. Oyunlar oynayıp, necə olub və yine sizə qatılıram ki, bir il içərisində büyük hadiseler oldu, büyük şeyler oldu. Yani bilirsiniz ki, həm tosaya tapdı iqtisad, həm yerində oturdu hər şey və ondan sonra əmanlıq gəldi Azərbaycana. Bu çox əhəmiyyətli idi və eyni zamanda bir millətlə dövlətin birləşməsini gördük. Və bu eyni zamanda həm təbrikimi sizə deyirəm, həm də nisikilli günlərimizi də sizinlə paylaşıram. Və ümidvaram ki, dostlarımız da
bizi eşidenler, bizi görenler de bu meseleye dikkat etsinler ki bu ay bizim için ehemmiyetli bir aydı ve bu ehemmiyetin de günden güne de arttığını görürük. Ne güzel günlerdi ki bu günlerde, yani Azer ayının 21'inde milli hükümet kuruldu ve milli hükümetin kurulmasıyla birlikte çok değişiklikler oldu. Ay Süleymani hele de kâhledi. O vakit dediklerine göre, bunu ben demirəm, o şeyin hani gazeteler, Avrupa gazeteleri ve Amerika gazeteleri, hatta konsulyeriye Amerika Təbriz'de, konsulyeriye Britanya Təbriz'de itiraf edirlər ki, bir ilde görülen işler Rıza Şah döneminde bile görülmemişti. Yani 20 ilde görülen işler bir ilde görüldü. Təbriz'de neler tikildi, xiyabanlar istat olundu, əmanlıq sağlandı. Eyni zamanda siz işare ediniz kimi büyük bir hadise islahat-ı ərzidir. Yani torpaqların paylaşılmasıydı. Önce devlete ait torpaqlar paylaşıldı. Daha sonra Azerbaycan'dan kaçan büyük maliklerin torpaqları paylaşıldı. Neyse, bu hadise büyük bir hadiseydi ve bunun üstünde durmalıyıq. Bu ay zaten bir neçə program buna ixtisas verməliyik. Sonra pişivəli şəxsiyyətindən dediniz. Azər İmanı xoşbəxtanə bizim için gurur vericidir ki, Azərbaycan hükümətində doğrudan kirli əl yox idi. Fesad əl yox idi. İdari ve fesad yox idi. Bunun için mən demirəm. Bunu Tehranda olan gazetçiler, gazeteciler yazırdı. Roşənfəklər deyirdi ki, Təbrizdə qurulan milli hükümətin üzvləri hamısı salim insanlardırlar. Hamısı millet tərəfindən, Azərbaycan millet tərəfindən sevilən, sayılan və onlara ehtiram göstərilən insanlardırlar. Və ona görə onlara hələ də saygımız sonsuzdur və bir ildə gerçekten də hər hangi bir ittiham onlara varid olmur. Heç mümkün deyil onlara ittiham varid eləmək. Çünki sədaqətlə işlədilər. Bəziləri canını bu yolda qoydular, bəziləri məcbur oldular, ülkələrindən, ailələrindən qopsunlar, məcbur oldular, çayın o tərəfinə geçsinlər və bütün ömürlərini orada geçirsinlər. Bu çətin idi bir insanlar ki, Azərbaycanla bu qədər bağlı idi. Daha sonra siz bəzi bu güncəl məsələlərə, çünki bu mövzu o qədər genişdir ki, biz bu mövzunu dediğim kimi bir böyük bir program, yani bir iki program zaten 21 ay. Her il, keçen ilde ile neyse 2-3 tane program hesselemiştim. Ben bir şey diyeyim ki Ay Süleyman, Mukaddemeyi 12 Şehriler Beyannamesinde, beyaniyesinde, 12 Şehriler Beyaniyesinin o müraciətname de deyirlər ona. Niye müraciətname deyirlər? Özü bir tane meseledir. Çünkü bir de söz ki... Onları ay düşdür, danışacağı yok. Fakat elə istedik birbirini zahirəm üçün... O müqəddəmədə deyir ki, bir müqəddəmədə bir paragraf deyim, geçim. Bəli. Azərbaycan əgər azadlığa qavuşursa, Azərbaycan əgər azadlığı əldə edərsə, bütün İran azad olar. Düşdür. Bütün İran azad olar. Və orada cinə bütün millətlərin kardeşliğini deyir, bütün İran'da yaşayan milletlerin dostluğunu, kardeşliğini ve hatta bunların maddi imkanlarının bile yükseltilmesi için azad yaşamaları gerekir. Azad yaşarlarsa edebilirler ki, mesela hem inkişaf etsinler, hem ferhangi inkişaf, hem iktisadi inkişaf, hem siyasi buluğa yetişsinler. Ve bunu dediğim gibi bir iki programda İrdəliyəcək bir iki programda. İnşallah. İndi danışacaq. Bəli, xidmət üzrəyəm. Bəli, ay düşdür. Elə məclisi Xobriqandan və bu yatmışlar məclisi deyək də biz Azərbaycanca bu mollaların yatmışlar məclisi və ruhaninin huzuru orada səbdinamı və niyə buna həssasiyyət var? Xahiş edirəm, bax bu burada elə başlayaq. Sadəcə fəqət programı özünüz biraz vaxtı rayət eləyin ta eləyə bilər çataq Qəzziyə məziyyə. Yani, Məclis Xıbrəqan, bilirsiniz ki, qanun əsasiyyə Cumhuriyyə İslami İran mütəzaddir,
kanun. Yani bir bölümü bir şey deyir, obursu bölümü gelir bu dediklerini inkar edir, ayrı bir şey açır. Mesela biri de meclisi Xebregan, siz doğrudan da yerinde dediniz, meclisi Xoftaqa. Bak, bu meclisin 88 tane üzü var. Bu üzvler bir islah, millet, müşariket edilen insanlar tarafından bunlar seçilir. Elbette üzvi yok, fosili vardı. Fosili var dedi o şimdi, üzdü de. Ve bu 88 nefer galip de Cahit Limani. Başlarıyla sonunda bir 20-30'ı bunların ölür. Mesela indi 88 üzvüden bir şeyle 16-17'si zaten ölüp gidip yoktular. Cennetiden sonra hamz ölür. Ha. İndi bu ondan sonra bunun tezat buradadır ki Süleyman. Bu meclisin işi rehberin hareketini, rehberin idaresini, rehberin tevanayı ve başarısını kontrol ediyor. Yani bu neticeye çatar ki eğer rehber müdüriyet edemirse camiyeni, rehber idare edemirse camiyeni, bunlar o rehberi ezdilerler. Bəli, o əsasnaməsinə əsasən. Bəli, o əsasnaməsində belə bir şey yazılır. Yəni, nezarət elər rəhbərin bütün əməllərinə, işlərinə. Amma təzad rüzgardan başlayır. Təzad oradan başlayır ki, bu 88 nəfəri rəhbər özü seçir. Axı, vəxti ki, bir rəhbər seçir və bu məclis təşkil tapır, her oturduklarında da rehberden sitayiş edirlər. Sonra böyle müstəqim getirdiler orada rehberin yanına. Rehberi bir silah himayet edirlər. Rehberi göylere çıxardırlar. Bunlar necə rehberin əməlini nezaret edə bilərlər. Dünən o Murtaza Tehranı var. Murtaza Tehranı bir çox böyle bihayamallılardan biridir. Mesela yani o bihaya mallılardan biri olan bu Murtaza Tehranı doğrudan bihayadır. Ha, Ağa Süleyman. Yani bu vağan bihayadır malları. Ve bu deyir ki, biz 1368'de velayet fəqirin qabağına bir tane kelime koyduk. Adını elədik velayet-i mutləqi fəqir. Siz bilmirsiniz velayet-i mutləqi fəqir bu memleketin başına neler getirdi. Xumeyni bu o kələməni qoymamışdı. Ay Xameneyi hökuməti yetişəndən sonra, yəni rəhbərliyi yetişəndən sonra qanun əsasını dəyişdirdilər. Kələməyi mutləqi vilayətdə ona əkləndi. Bu Murtaza Ağa Tehranı deyir ki, kələməyi mutləqi itaət də ona əklənməlidir. Yəni kələməyi mutləqi itaət. Yəni mutləqi velayetten sonra bir de kelime-i mutlaki itaat da ona eklenmelidir. İtaat-i mutlak. İtaat-i mutlak. Yani bu görünen bu ki, bile bir meclisde ki, bu insanlar kimi adamlar var. Yaltak böyle adamlar. Yaltaklanma bu bellidir ki, hedefi de nedir? Neyse bu meclisin biz de təşkil tapmasında şurayı yapan hassastır. Şurayı Nigahvan bu meclise intikab olan adamların o Şurayı Nigahvan'ın filtrinden geçer. Şurayı Nigahvan 12 kişiden ibaretti. 6'sı hukuktandı. 6'sı da fəqihdi. Fəqihler hamısı Xameneyi tarafından seçilir. Aslında hukukçiler de Xameneyi tarafından seçilir. Niye hukukçiler Xameneyi tarafından seçilir? Çünkü hukukçileri Qüvvə-i Qəzaiyyə seçir. Qüvvə-i Qəzaiyyənin başını da yine Xameneyi seçir. Yani təəccüb budur ki, bu meclisi Xubrağan necə edə bilər? Bir rəhbəri kontrol eləsin, onun əməlkərdini kontrol eləsin ki, onların vəsiləsiylə, onun istəyiylə bunlar bu məclisdə oturublar. Pəs mən aferin, bu meclisi zaten zayıf bir şeydi. Heç zərurəti de yoktu. Zaten ne demokrasiyle bağdaşır, ne azadlığıyla bağdaşır, ne de siyasetle bağdaşır. Dedi o için meclisi Xoftaqandı, hamısı qoca kişilerdi.
Bu taza bu bir 3 haftadan sonra bunların intikabatları, seçim var burada. Bu seçimde mutlaka yine seçilmiş bazı adamlar seçilecek rehberin Hamenei'nin dediği, gösterdiği adamlar seçilip ve bu mecliste oturacaklar. Yani bu meclisin obursu meclislerden farkı var Aysel'im abi. Obursu meclislerden farkı budur ki, bilirsiniz ki Lekare Ay Hamenei bende bir yaşı var. Ay Hamenei hem yaş meselesi var hem de Lekare mensuplık meselesi var. Pes ben haberim bu meclisi Xebregan eleyebilir ki ayende de rehberin eylesin, intikab eylesin, seçsin. Ve burada 3-4 tane mesele var. Kim seçilebilir? Söhbet buradadır ki, Reis Cumhur-i Feyli Şeşkilası Vestila, Ağay Reisi Özbür Meclisi Xebregan'ın rehberidir. Ve hedef budur ki, bu Ağay Reisi aynı zamanda gelen dövrede olsun Reisi Meclisi Xebregan. Kimin yerine otursun? Ağay Cennet'in yerine otursun. Ağay Cennet. Bu Ağay Cennet'i şey olmayacak, kandil olmayacak bu defa. Şimdi zaten mümkün de değildi. Ağay düştür. Ona pampres vırırlar, o diaper vırırlar. Ben de şimdi bile kadar gelmez. Yani öz, bir adam içi özünün tuvaletin kontrol edilmiş diaperine gelir. Ne istedir? Mesela camiyeni idare edersin. Hatta camiyeni idare edeyen adamın seçilmesinde təsir koysun. Ben de de. Şimdi fakat bu çok rahat geçmiyor. Yani mesele çok ciddi bir meseledir. Ben orada oturanlar, bu defa orada oturanlar 88 mesela malla 88 mesela meclis üyesi, Xebregan üyesi bilakere mümkündür ki bu dövre rehber seçer. Rehber seçiminde alınan indiden ile bir mesele var. Bir grup buna inanır ki bu rehber ayı mesela indi reisi olmalıdır. Çünkü reisi indi reis cumhurdur. Oranın riyasetini eline alırsa belki bir imtiyaz vardır ki o rehber seçiyordu son Hamenei'den sonra. Ben zannedemirim ki Hamenei bundan razı olur. Hamenei'nin de bir yüreğinde nihayet oğlu Müşteba var. İstir Müşteba'nın inesin, seçtirsin. Ama kimin eline? Reisinin eline. Niye reisi olamaz? Çünkü reisi Calip Dağ Süleymani. Reisi hatta Tehran'dan da kandid olmuyor. Çünkü buna inanır ki Tehran'dan onu hiç kesin kap elemeyecek. Hardan kandid olup Meşed'den. Niye Meşed'den kandid olup? Bilmiyorum, Meşed'dedir de. Meşed'de olduğu için belki değil oradan hiç olmasa ben intikab olan veya o bursa adamlar ki belki Cemile Zada düştü. Cemile tehebliğe katılır. Siyasete katılıp Cemile çok sözler danışır. Bu acayip bir şey değil. Bir deyir ki dünen bir söz deyip bugün de bir her gün bir mesela bir banlama onun tarafından olur. Bu dünen dedi ki biz hanımlar, İran hanımları dünya hanımlarına olgu olacak. Ben bütün dünya hanımlarının müdiriyeti gerek bize verilir. Yani o şu anki Ahmedinejad da vermişti ama biz gerek müdiriyeti cihanda müşareket ediyor. Bu yine bir şey, ayrı şey diyor. Bu yine diyor ki ne yazık ki biz Allah'ın kadına verdiği tarifi biz bu millete yetiştirememiş olduk. Millete dememiş yok, diyememiş yok ki Allah kadını nece tarif edeyim. Bu da bu inçin. Ay düştür, o bu Xebregan'ı, bu ruhanını da danış, onu koy hele kenara bir. Yani, şimdi itfakan ona göre diyelim ki bu Meclis-i Xebregan ve Meclis-i Xebregan çok çelişkili gidecek. Çok tenişli olacak, çok da hadiseli olacak. Çünkü biliyorsunuz ben töküldüğü için bernama kapağı gitmir. Ay ruhani gidip septinamına ay ruhani'nin septinamına bir teydat özünden çıkıp hatta mesela işgallar için çıkardılar televizyonda da değiller o besilah
Deyirlər, bunların fikri var imiş kudeta eləyə, nə qayra? Hər şey deyirlər. Orada deyirlər ki, ay Xamenei, Xamenei'ni versələ o bəzi söhbətləri ilə təməsxur edir. Bir yerdə deyirlər, ay Xamenei'nin sözünə baxmayın. Bütün hədəf budur ki, onu neynəsinlər, qoymasınlar, məclisi xəbrəqana girsin. Acaba məclisi xəbrəqana girərsə, nə ola bilər? Mən fikirləmirəm, məclisi xəbrəqanda onu riyasətə yetişdirirlər. Amma məclisi xəbrəqanda biləxərə o danışacaq, bəzi söhbətlər olacaq. Mümkündür ki, o birisi rəhbərin seçimində, intixabində təsir qoya. Ona görə istəmirlər ki, belə adamlar böyük məqamlarda otursunlar. Ki, əlbəttə bu Cumhurbaşqanının həmişə bir mərəzidir. Ki, bəzi adamlar ki, riyasətdə olurlar, ya reis cumhur olublar, ya nüxus vəzir olublar o məmləkətdə, ya reis məclis olublar. Bunlar bəlli bir müddətdən sonra tarix məsrəfləri var. Tarix məsrəf qutarından sonra onları atarlar. Hamısını atırlar. Ay Musəvi ilə Ağay Kərubi neçə ildir ki, mesela həssidədirlər. Ay Rəsəncanı da ki, nə şəkildə öldü və ya öldürüldü, o da mətrəh. Bugün bir dənə nəmayəndəqanı məclis dedi ki, Estəxri Koşi, yəni mesela bir dənə hovuzda öldürülmə, o dedi, mənim sözüm deyil, sənədim yoxdur, bilmirəm. Amma nəmayəndə məclis bundan söhbət açdı. Və bir də ki, görürük, Ay Xatəmi məmnu təsvirdir. Ay Xatəmi, Ay Xatəminin haqqı yoxdur ki, mesela əksin zadın neynəsin, müntəşir eləsin. O birisi, nə bilim, Ay Ruhani də o quruqdandı da. Yəni, bu rejimin zadı budur ki, tarixi məsləf verir insanlara. Məsləf edəndən sonra onları belə qəşək sıxır, bir quşuya atır. Və bu Ay Ruhani'nin də vəziyyəti indi belə olur. Ona görə çox əhəmiyyəti var Məclisi Xəbrəqanın. Ona görə ki, dedim, bir, əvvələn rəhbər seçə bilər, yəni elə bilim ki, zad olar ki, rəhbər seçsin. İkincisi budur ki, əgər bəzi bu rejimin dediyi nabab adamlar içəri girərsə, bəlkə də Xamenei'dən bəzi suallar olunar. Xamenei həmişə sualdan qaçıb Ay Süleymanı. Xamenei'nin bir xüsusiyyəti budur ki, heç vaxt suallara cavab, yəni müstəqim suallara cavab verməyib. Və hətta bil o indiyənə qədər 32 ildir, 40 ilə yaxındır ki, rəhbərdir. Heç bir zaman oturub da bir dənə, 4 dənə ruznaminə qarilə, sizin kimi qazetçilərlə oturub danışmayıb. Ki, bəzi ona hani çalışı deyirlər fasikə. Çalışı suallar olsun, onu təlləssünlər, onu versinə, sıxsınlar desinlər, onun gördüyü, elədiyi cinayətləri mətrəh eləsinlər. Ona görə Məclis-i Xəbrəqanın əhəmiyyəti bu dövrə çox-çox bundan artıqdır. Amma sistem elədir ki, biləxərə Məclis-i Xəbrəqanına girən adamlar filtre şurayını yapandan geçirlər. Şurayını yapan da başta dediğimiz kimi zaten Xamenei'yə bağlıdır. Xamenei'yə bağlı olan bir şura Xamenei'nin müxaliflərini o hatta bir az zabiyyət səlahiyyət verir. Onları mümkün deyil ki, məclisdə yerləşdirir. Bəli, müstəqimən 6 nəfər, 12 nəfərdir də fikir eləyirəm. Bəli, 12 nəfərdir, 6-sı hüquqdan. 6-sı da fərqdir. 6-sının Ağay Xamenei müstəqimən. Bəli, o fərqləri o seçir. Bəli, o bursa 6 nəfər, dedim, hüquqçı 6 nəfərdir, 6 nəfərdir. Qubbe qəzayiyə seçir, amma Qubbe qəzayiyənin başını yenə Xamenei seçir. Yenə də Xamenei seçir. Yenə də qeyri-müstəqim. Yəni, ya müstəqim, ya qeyri-müstəqim dəxaləti vardı onda. Hər halda, bəli, çox gözəl sözlər dediniz. İstəyirəm kələh Qəzziyə. Qəzzədə o anlaşmayı ki, cat eləyibdir İsraillə həmas eləyibdir və Əmir Əbdullahiyanın da Lobnana getməyi xüsusunda və Ağay Xamenei'nin danışığı o güləşçilərlə xayiş edirəm bu haqlarda da. Süleymane, Həmas məsələsində, yəni 7 oktyobrda Həmas bilirsiniz, bir teydat militanı Həmas zahirdə İsrailin içinə girdi, bir dənə festivali musiqini
birbirine vurdu, neçə nəfəri girovqan götürdü, neçə nəfəri də öldürdü. Və bu ölümlərdən də sonra İsrail dedi, mən intiqam alıram. Hayır, düşdün, niyə məsələn deyirsiniz axı? Bu elə realdır da bu mövzu. Bu realdır, amma mən buna yavaş-yavaş dadım azalıb ki, bu işin əsasında elə bir İsrailin özünün də əli olub. Yəni, İsrailin elə bir hədəfi varmış ki, o məntəqəyə girsin və qalsın. İndi də demir ki, mən Qəzzədən çıxacağım. İndi deyir, Həmasın hücumətini Xudmuxtar deyirlər də, Xudmuxtarı, dövlət Xudmuxtarı Həması yox eləyəcəm, Həmasın rəhbərlərin hamısını öldürəcəm, hətta öldürəcəm deyir və orada əgər bəzi şəraitdə məcbur olsam, oranın idarəsini verəcəm, sazımın hazırlığı bəxşi Filistinə, yəni Məhbud Abbasa. Yəni Həmas deyə bir, artıq Xudmuxtar bir dövlət olur. Yaxşı deyir də, qanuni Qanuni nümayəndiyə dövlət-i Filistin, bəli, dövlət-i Xudgərdan-i Filistin çatdı da, Məhmud Abbas da. Ayət Süleyman, Habermas filosofdur da, bu zamanımızın filosoflarından da 3-4 tane filosof ilə birlikdə bir tane itilaiyyə sadir elədi. O dedi ki, biz qəbul edirik ki, 7 oktobrda İsraildə saldırı məhkum olunmalıdır. Və İsrailin də haqqı vardı ki, o saldırganları, onlar ki, təcavüz edib, adam öldürüb, onları hər yerdə tutsa belə mücrim olaraq mühakimə eləsin və ya belə istədiyi işi bəlanı onların başına gətirsin. Amma haqqı yoxdur ki, bir sürü uşağı, bir sürü xanivadəni o yerindən, yurdundan eləsin və Ay Süleyman 13 min nəfərə çıxıb. 6-7 min nəfərə. Ay, düşdür. Bax, məsələn, Bimaristan-ı Şəfa ki, əlan mətrəhdir. Bimaristan-ı Şəfanın, əlbəttə keçən diyaloqumuz çox millətin xoşuna gəlibdir. Ki, müxalif, müvafiq nəzərlər deyilsin. Ona görə mən də istəyirəm o məvazinəni biz bərabər aparaq qabağa. Şəfanın bimaristanı Şəfa ki orada aldılar və bunlar hücum elədilər, aldılar. O cadı ki tonellər içi vurubdular. O tonellərin biri hətta İsrailin televiziyaları onu yaydılar. Yaydılar ki o oradan gəlib gedirmişlər, yəni bir yolu oradan çıxırmış, Bimaristan Şəfanın zirzəmsindən. Yəni, Həmas belə bir zatları özünə, nə cür deyim, sipər insanını və orada bimaristanlara özünə sipər qərar veribdir. Biz demirik ki, o beqoli qətən Allah eləməsin, bizim nəzərimiz o deyir ki, insanların ölümünü təyid eləyək. Çə İsraildən ölübdü, çə Filistinlilərdən ölübdü, çə uşaq ölübdü, çə böyük ölübdü. İnsanın, hər cürə insanın ölümü məhkumdur. Buna əsrən bu layə təğəyyir bizim bir dənə fikrimizdir, düşüncəmizdir. Amma Həmasın da orada bicdicin istəyirik ki, bəqoğlu ifşa eləyək. Ay Süleyman, Həmasın qrupu, Həmasın adamları o terörist. Özləri də bir dövlətə bağlı deyirlər ki, deyək, dövlət var, dövlətin adamları gəlib bir ayrı dövlətin Ay düşdür, İrana bağlıdır. Onu indi bir iddia adam ki, deyir ki, yox, bu İrana bağlı deyil. Mən İrana bağlı olub-olmadığı haqqında danışa bilirəm. Amma bir terörist qrupdur. Quruqdur. İran deyir. İran özü də teröristdir. Yox, İran özü iddia edir ki, Həmas terörist bir quruq deyir, müqavimətdir. İstir müqavimət eləsin. Mən təbiidir ki, dedim dövlət... Deyir o cəhənnəmə gedən yoldaşın çox istəyir. Yəni, mənzur, heç kəs şey eləmir ki, İsrail niyə Həmasın peşindədir? Məsələ buradadır ki, İsrailin haqqı yoxdur ki, Həmasdan xaric olan ayrı insanları bu vəziyyətdə, məsələn, 5-6 min uşaq
öldürülsün. Ay Süleymani, faciədir. Mənə ay düşdür. Qaçıb onun dalında gizlənəm. Qaçıb onun dalında gizlənə bilər. Ya sənin bestə qudrətin var. Onun dalından onu aradasan, onun dalından onu uzaqlaşdırasan, istədiyin bəlanı başına gətirəsən. Və ya siyasət qabağa qalasan, müzakirə qabağa qalasan. Biləxələ məsələ bu deyil ki, sən onu öldürmək üçün bubusunu da öldürəsən. Və ya ay Süleymanı, bax, Qəzzə bilirsiniz ki, mütərakim bir yer. Bir kilometr mürəbbədə, yəni dünyanın ən mütərakim yeri Qəzzədir. Və bu insanlar da illərdir ki, esarətli yaşıyla da, yəni açıqca budur, vəxti ki Qəzzə deyirik ki, mühasirə olunub, yəni açıq bir zindandır. 1 milyon xordi insanda, 2 milyona yaxın insan orada yaşayır. Amma yaşamırlar. Bir-birinlə iç-içə giriblər və yaşayırlar Vesla Binovunə. Və zəhmətləri ilə hamısı gidir, tunel qazmır bu insanlar, yaşamaq istəyir. Dediğiniz kimi, terörist gəlib, məmuli adamların, uşaqların, mərzlərin dalında. Amma heç bir dövlətin, bu Ay Süleymanı, hüquqi beynəlmələrdə də var. Heç bir dövlətin haqqı yoxdur, yetsin. Vursun, mərizləri də öldürsün ki, onu əl çatırsın. Belə bir şey haqqı yoxdur. Get, tut adamı. Amma bu haqqı yoxdur. Qədən bunda həmfikir. Əslən bizim zadımız yoxdur. Hətta cinayət-i cəngidir. Hətta cinayət-i cəngidir. Budur ki, milyonlar insanı, yüz minlər insanı, deyəsən, siz Şumalı Qəzzədən göç etməlisiniz. Hara göç etməlisiniz, bəlli deyil. Cunuba, heç kəsə qəbul eləmir. Nə Mesr qəbul edir, nə obursa ərəb dünyası qəbul edir. Heç bir ərəb ölkəsi də bunları qəbul eləmir. İndi Cümhuri İslamının siyasətinə gələndə xarşı. Bunu öncə məhkum eləyək ki, İsrailin Hamasın militanlarının dışında diğer adamları öldürməsi məhkumdur. Bax, yüzlərcə sərətani məriz Türkiyəyə daşındı. Uşaqlar ki, naqızdırlar, uşaqlar ki, tez dünyaya gəldilər, bunları bütün oksijendə saxlanırlar. Bunların neçəsi MES-də götürüldülər. Və bir böyük bir bimaristan 600 oldu. İndi biləxərə bu neçə gündən sonra 40 günü aşdı bu mübarizənin nəticəsində. İnşallah ki, sabahdan bu vesilah ateşməsi müvəqqət deyirlər. Atışməsi müvaqqat sabah saat 10-dan bərpa olacaq. Ümidvaram ki, bu uzun sürsün. Qəral da budur ki, 50 nəfər o geri oqanlardan Hamas azad eləsin, amma qarşısında 150 nəfər də zindaniyə desilər. Tərəfdarı Hamas da İsrail zindanlarından azad olunsun. Daha sonra 10-10 azad olmalıdır bu geri oqanlar. Hər 10 kişidən də azad olduğunda bir gün bu ateşbəsə müvəqqət uzadılacaq. Yəni ümid budur ki, zaten bir daha müharibə olmasın. Amma inşallah ki olmayacaq. İnşallah ki olmaz. Amma o tərəfdən İran məsələsinə gəlindi. Ve baxın Ay Süleyman, İran başta gic olmuşdu. Bu da göstərir ki, ya onların doğrudan xəbərləri yox idi və ya təqiyyə edirlər və ya yalan deyirlər. Ki bizim ədəbiyyat siyasımızda İranda, Şiəlik ədəbiyyatında da bu da var. Xumeyni də dedi. Dedi, mən xod elədim, mən təqiyyə elədim. Yəni Fransa'da olanda. Pəs bənabən, əgər xod ədəyilsə, əgər təqiyyə deyilsə, İran doğrudan da bu məsələdə başda zadı yox idi. Bir rolu olmayıbdı. Yəni Həmasın həmləsindən quya İranın xəbəri də yox idi. Görsədir ki, elə bir ki, bu vaqiyyətdir. Çünki 3-4 gündən sonra Xamenei özünə gəldi və yavaş-yavaş İranda məqamat siyasi və nizamı banlamağa başladılar. Ki, nə bilmirəm, İsrail yox olur, İsrailin axır günləridir və hətta Sazman Millil Müttəhidə İranın daimi nəmayəndəsi də dedi ki, bizim xəbərimiz yoxdur, bu cür müdaxilə. Xamenei özü dedi. Dedi, bu cəngdə, bu müharibədə, bu savaşda bizim rolumuz yoxdur başta dedi. Amma sonra yavaş-yavaş söhbətlər dəyişdi və yenə sizin müqəddəmədə dediğiniz kimi dünən mərzişkallarla danışırdı.
bəzi söhbətlər elədi. Onların başında bu gəlirdi ki, biləxərə tüm vərzişkallar vardı, koçdigirlər orada bağırdılar. Ehtimalən onları razı eləmək üçün dedi ki, İsrail zərbə fənni oldu. İsrail Hamasın döyüşməsiylə, vuruşməsiylə, müqavimətin döyüşməsiylə, vuruşməsiylə zərbə fənni oldu. İndi necə zərbə fənni oldu? Bu özü bir dənə məsələdir. Mən Qəzzənin yarıdan çoxu viran oldu. Bütün besələ şuxum eləyiblər yerini. Yəni nə bir saxtımın qalıb, nə bir zat qalıb, millət aç, susuz, nə heysat yoxdur bu mülkədə. Bilmək, bunlar necə İsrailin zərbə fənni deyiblər. Yəni bu zərbə fənni Ay Xameneyi hardan çıxardır? Bu özü Ay düşdür. Bir dənə sual soruşuram. Bax, bunlar əvvəlindən indiyə qədər təhdid edirlər İsraili ki, o niruhayı müqavimət varid cəng olacaq və kontroldan çıxacaq, filan eləyəcək, belə eləyəcək. Əgər bunlar niruhayı müqavimətə ihatələri yoxdur və bunların əlində deyilsə, necə bunlar hardan bilirlər ki, niruhayı müqavimət gələcək ortaya, vəsətə gələcək, bunlar varid-i mərəkə olacaq, varid-i cəng olacaq və bu bir. İkinci, keçən proqramda da ərz elədik. İki gün Xameneyinin danışığından sonra cəng başlayır. O əmələn orada ultimatum verir İsrailə və ultimatum verir o dövlət haiki müzakirə eləyir cəhddan. Aya bunlar fakt deyillər. Ay Süleyman, fakt idi. Amma İranın daxili şəraiti elə bir vəzdədir ki, İran istəmir cəng eləsin. Hosilər heç olmasa hani biraz şiələrə yaxındırlar. Zeydidirlər. Onlar Zeydi, əsasən Zeydi tamamilə sünnilərə yaxındır ki, tabiz. Ola bilər. Amma bir dəxədə onların bir ixtilafları var sünnilərlə. Bax, şeydə hətta Əl-Kətayib zatda Həşr-ü Şəbi filan bəhman, bunlar şiədirlər. Bunlar hamısı İrana çox yaxındırlar. Amma mən deyirəm ki, Həmas İrandan kömək alınır. Həmasın İrandan aldı. Sən bəhs köməkdən sonra. Amma İranın əmri ilə Həmas hərəkət eləmir. Amma Hezbollah hərəkət edir. Mən bunu da ispat eləmək üçün bunu deyirəm xidmətçilərə ki, bax, zat Həsən Nəsrullah 2 həftə zat gözlədi. 2 həftədən sonra söz verdi ki, mən cümə günü xitabı verəcəm. Ki, yəni cümə günü İranda da söhbət bu olun ki, bu Ağa Əmr Abdullah Yanzad dedi ki, yaxında bir cifa açılə bilər İsrailə qarşı. Haradan açılər? Beslillah, Hezbollah, Lübnanla. Hezbollah, Lübnan özü dedi ki, biz müharib, savaş istəmirik. Muşəklər atıldı, İsrail də cavab verdi, muşəklər atıldı, İsrail cavab verdi və İran boşlar verdi ehtimalən. Mən bunu hətta istəyirəm, xidmətlə deyim ki, Ay Əmr Abdullahiyan gedib Lobnana. Lobnana gedib nəinki Hezbollahı təhrik eləsin ki, Hezbollah müharibəyə başlasın, belki paçsın. Gəlçi 150 min sərbazı İsraili də Lobnanın mərzində ütəmərkiz olub. Yəni, alacaq bir hərəkət ilə eləyə bilər Hezbollaha zərbəni vursun. Amma Hezbollah niyə amadə deyil? Niyə Həsən Nəsrullah 2 həftədən sonra o cümə günü verdiyi xitabədən qabaqçı söhbətlərin klişeyi biz danışıqlar apardı və demədi ki, biz kifa açacaq. Və mən zənn edirəm ki, Hezbollah Lobnanın da o istiqaməti yoxdur. Yəni, o şəraitdə deyir ki,
cephe açtın. Niye o şəraitdə deyil? Xidmət söyleyeyim. Bir, İrandan gəlinən para gəlirdi, axırdı. Onun həcmində bir düşüş var. O həcmində pul İran verənmir. Zaten İranın muğayyət iqtisadisi elə deyir ki, o həcmində ki, qabaqca pul verir, indi verə bilsin. İkincisi, Hizbullah Lobnanın içində məhbubiyyəti düşüb. Niyə düşüb? Çünki qabaqca Süleymani. Hizbullah çörək verirdi. Hizbullah yoxsul insanlardan nəfərat gəmirirdi. Hizbullah xədəmatı behdaşlı verirdi. Hizbullah xədəmatı daruyu verirdi. Hizbullah bunu verirdi. Hizbullah onu verirdi. Hizbullah ev düzəldirdi. İndi bu imkanlar azalıb. Bu imkanlar azaldığı için Lobnanda Hizbullahın muğiyyəti o qabaqçı muğiyyət deyil. Çeyliyə bilsin ki bir dana gəng başlasın və gəngi qabağı parsın. Gəngin qanunu var ay Süleyman. Gəngin öz qanunu, ən başta olan qanunu budur ki pul lazımdır. Gəngi qabağı parmaq için pul olar. Pul yoxdur. Pul olmadığı için mən fikir edemem. Hizbullah Lobnan İsrail'e karşı bir cephe açar. Açacağı da məncə mümkün değil çünkü muğiyyəti Lobnanın özünün içində mütəzəzzidir. Lobnan tarixi buhranın geçirdir, ay Süleyman. Ay, düşdür. O zadın ultimatum eşitdüz də İsrail'in. Dedi ki, əgər Həmas istəyir Lobnan Qəzzənin gününə qala, buyursun. Zaten onu da deyir. O da bəllidir. Zaten mən onu da gözü görür. Görür ki, həqiqətən İsrail bu işi görəcək. Ay Süleymanı, bak İranın muğiyyəti malisi, yaxşı olanda, gözəl olanda, pul olanda 33 gün İsrail ilə Hizbullah çatışdı. 33 gündən sonra nə Hizbullah müvaffaq oldu, nə İsrail müvaffaq oldu. 33 gündən ateşkəs oldu və qutardı. Və sonra İranın pulları dağılan, yıxılan saxtımanları düzəltdi, İranın pulu düzəltdi. Və Hizbullah da nəfəratinə, adamlarına yine İran'ın pulundan payladı, razı saldılar. İndi o muğiyyət deyil. İndi nə Həsən Nəsrullahın o gücü var, nə Hizbullahın o qudreti var, nə İran'ın o muğiyyəti malisi vardır ki, onlardan himayet edilsin. Ona görə mən mümkün görmürəm ki, Hizbullah təzə bir cipaçı. Amma çox cəlibdir. Məsələn, dünən Ayı Rızayı deyir ki, çox əcayibdir. Bunlar bilirsiniz ki, bəzi muğiyyət bir söhbətlər edirlər. Ay, onlar profesiyasidir də. Məsələn, deyir ki, 500 min Husi Qəzziyə gəlib İsrailə qarşı savaşacaq. Ay, 500 min adamı necə Husilər Qəzziyə gətirəcək? Hansı yoldan gələcəklər? Bilirsiniz ki, Husilərin bir iki muşək attılar. İsrail hamısın o Qızıl Dənizdə, Dəryay Soruqda hamısın aşağı indirdi. Heç qoymadı ki, İsrailə yetişsin. Muşəklər. Ona görə bu bluflardır ki, bluf siyasilər vurulur. Mən hətta ağayı Əmir Əbdullahiyanın Lobnana gedişində bunu görürəm ki, gedib onları hoşlar verir ki, aman aman bir cibə açmayın. Aman aman İsraillə çatışmağa girməyin. Bir tərəfdən deyirlər cibə açılacaq, bir tərəfdən yox, deyirlər. Bilirsiniz, o hani deyirlər qədim doğuşana deyirlər tut, qaş taziyə deyirlər tut. O qabaqçı zatı yoxdur artıq İranın. İran indi dediği kimi də dünən Xameneyi deyir ki, bəli, zərbə fənni oldu. Amma kim zərbə fənni oldu? Mən fikirləm ki, bu müharibədə, bu savaşda ən fazla zərbə fənni olan İranıdır. İran o bu hətin yıxı əldən verdi. Bak, İran bütün müzakirələrdə şirkət elədi, keçəndə bilirsiniz ki, Keşvəra İslamının müzakirəsi oldu şeydə, Qətərdə fikirdə, Riyazda, Ərəbistan Riyazda, Ağayı reisi, ay reisiyə heç, hani deyərlər, tərə də qurdunəmədilər, yəni adam yerinə qoymadılar. Gerçi bir şeylər danışdı tepki bəlnamı, amma onlar heç əhəmiyyət vermədilər. Fəsmən əbərin İranı heç bir oyunda oynatmırlar. Və İran ayı Xameneyinin də narahatçılığı budur. Hey o izbizdə adam göndərir. Əmir Əbdullahiyanı o tərəfə göndərir, bu tərəfə göndərir. İstər mətrəh olsun, və
Bilirsiniz ki, İranın böyük dərdi budur Şah Süleymanı. Bu teorik olarak hıbda düzeldiyim. Teorik olarak bunu deyirəm ki, İranın tək böyük bir dərdi budur ki, məni qəbul ediyor. Mən bir tane kudretin məntəqiyyəm. Siz eğer məni bu unvanı kudretin məntəqiyyə görməsiniz, siz məni oyunu almasınız, oyunu qataram. Oyunu qatacağım için her yere bir şey soxaram. Bir koy mənəm siz oyununuzu oynayın. Bir parmak soxaram. Bir parmak koyaram. Bu görürük belə, bu vazir roşandır. Türkiye işin içine girəndə İran bir imal edir. Bilmirəm, Ərəbistan girəndə bir imal edir. Çünkü həssasiyyəti var. Hələ iki cücü həssasiyyəti var ki, onlar o da da məntəqəyidirlər, Süleymanı. Biri Türkiyədir, bir Ərəbistandır. Bu ikisi oyunda olanda Türkiye, İran qaşınır. İran deyir, ben məni niyə qəbul eləmişsiniz? Bəs məni niyə bu oyuna qatmışsınız ki, mən də oyunun içine girim, mən də oyun oynayayım. Ona göre əhəmiyyət vermirlər və mən ki, bu zatın mesela bazəndəsi İran. Çox sağ olun, ay düşdür. Biz bir buciyə də bir 10 dəqiqə vaxtımız qalır. Xayiş edirəm, bunu da buciyə həsr edin. Ay Süleymanı, buciyə məsələsi çox həssas bir məsələdir. Çox əcayib bir oyunlar oynanır. Məclisdə bugün bir məsələ mətrəh olundu. Və bu da bu idi ki, biz artıq bu benzini bu qiymətə satamayız. Benzini gerek pilləkanı neyiniyak, qiymətini aparaq yuxarı. Qorxirlər hani 1398-də avan ayında olduğu kimi birdən-birə şey olursa, yəni birdən gecə yatırsa, benzin bahalaşırsa, o ayı Ruhanın dediği kimi dedi, ayı Ruhanın dedi, valla mən də cümə günü səhər çağ başa düşdüm qiymət yüksəldim. Heç xəbərim yoxdur, reis cümhur. Halbuki ay düşdür, yalan da demir. Bu Xumeyni, Xameneyi birden görürsen bir dənə bir şey attı ortalığa, yığışdıradı. İttifaqən Xameneyi de sonra məsələni belə görəndə dedi ki, bu mənim kontrolumda deyil ki, bu Sərani Quba. Yəni Sərani Quba həm yalan deyir də, ay düşdür ki, bu üçü oturub bir dənə şura təşkil veriblər. Bu Şura-i Sərani Quba'da bu təslim tutulur. İndi bir hər hal, məclisdə də bu zəmzəmə vardı ki, İranda benzin çox ucuzdur və düzdür. Ay Süleymanı, 3 milyard dolara yaxın, 3 milyard dolara yaxın subsidiya benzin verilir İranda. Və bu çox böyük bir puldur. Və bu pulu deyirlər biz necə azal? Qərar böyle oldu ki, bir belə bir mətrəh olundu ki, biz bu subsidi bütün İranlara verək. Yəni uşaqdan böyüyə, hamıya benzin hissəsi verək. Ya sizin hər üzə, məsələn 10 litr, 15 litr benzin verirlər ayda. Onlar da parçında bazar azadda bu benzin kuponlarını satsınlar. Qiyməti benzini de Elia Fobe Xalici Fars. Xalicdə qiymət neçə isə biz onu Elia əsas tutaq. Amma bütün İranlılara hərəsində 15-16 litr ayda benzin verək. Bunu baxdılar, gördülər ki, bu qarqışı yaradar. Heç olacaq deyil. Gerçində qərar bu belə olub ki, yavaş-yavaş pelləkanı deyirlər. Benzinin qiymətini yüksəsinlər. Ki, gəldən bütçəyə az, fikirəmiz söhbət yaddan çıxıb. Bütçə əsas. Ay Süleymanı, bu il 1300-1403-ün bütçəsi 3-4 tane şey var içində. Bir, bağlanan bütçələr təbərrüm bu səddə, bu düzeydə qalırsa, bütçənin heç bir mənası yoxdur. 7 ay 1402-də 500 min milyard tümən kəsdiyi bütçə var. Pəs bana benim bütçənin mənası yoxdur. Bəlkə sənin 500 min milyard tümən kəsdiyi bütçə varsa, zaten təvərrüm düşməz aşağı. Təvərrüm 50 dərsətdə, bəzi məvadda qəzayda 100 dərsət. Ev kirlarında 100 dərsət. Pəs bana benim bütçənin zaten mənası yoxdur. Fəqət bəzi şeylərdə istəyib də dəyişdirsinlər. Çox cəlibdir. Məsələn, mən sizə bir şey desəm,
başa düşersiniz. Mesela kanal olup ki bütçeni dolardan təbdil edersiniz euroa. Bak oyun oynayırlar da. Mesela ne fark edilecek? Bakın cevap budur ki euronun da kıymeti 31 bin tümen təyin edilirler. Halbuki kıymeti euro bazar azadda 60 bin tümendir. 55 bin tümen, 55 bin tümen üstünden 31 bin tümen təyin edilirler. Ondan sonra karar budur ki 1 milyon 350 bin boş var, boşka saat nəfs sadır olunsun. Ki bu da bu şəraitdə sadır olar olmaz. Özü bir məsələdir. Neçə qiyməti, neçə 70 euro. Ki zaten olacaq dəyir. Şu qiymətlə İran şəraiti məmurdə belə satılmaz. Bilirsiniz ki, İranın nəfti də çox da zadi yaxşı nəft deyir. Yəni, mərğub deyir. Mərğub da deyir. Neyse. Bu da ki, üçüncüsü budur ki, təsir tutar ki, maliyyatı çox aslında. Yani İran bütçesini nəftdən zatdan arındırıp maliyyata bağlasınlar. Maliyyatı da bilirsiniz ki, bir məmlikətdə ki, təvlid olmazsa, iqtisadi roşd iqtisadi olmasa, maliyyat almaq çox-çox çətindir. Hələ rukud dövrəsində maliyyat almaq çox-çox çətindir. Ona görə, məsələn təsir tutublar ki... Ay, düşdür. Bir dənə sizə üzr istəyirəm, bir dırnaq arası bir söz, sözlə izafə eləyin. Sənayi məmləkət orqanahayı dövlətinin əlindədir. Orqanahayı dövləti də zat vermir ki, maliyyat vermir ki. Bəli, böyük, bəli. Böyük. Yəni, stadə peyciriyi fərmanı ima bütün karxanələr 60-70 dərzədə onun əlindədir tək. Astana Qotsi Rəzəbinin əlindədir. O, onlar vermir. Ondan sonra sazmanı təmin içtimainin əlindədir. Onlar vermir. Ondan sonra bunlar vəxti verməyəndə karxan, sadə adamın əlində karxana yoxdur ki, çox az. Bəyğən, bəyğən. Onlar ki, maliyyat vermir heç. Hətta onların bəziləri bütçədən faydalanır, maliyyat vermir. Axı da deyək ki, məsələn, bütçədən faydalanmasa... Tamamən, düşdür. Bütçədən də faydalanır, maliyyat vermir. Ay, düşdür, 3 dəqiqə vaxtımız qalır cəmbərdə. Yox, bütçə məsələsi əhəmiyyəti çox yoxdur, çünki bu bütçənin heç təsiri də yoxdur. Və qərar bu olub ki, bütçənin belini bağlasınlar maliyyata. Məsələn, o evlər ki, 25 milyard tümənlər ərzişi çoxdur, onlara maliyyat bağlasınlar. 3 milyard tümənin üstündə olan maşinlərin maşinlərə maliyyat bağlasınlar və bəzi-bəzi bu şeylər. Amma... Yenə də onlar da dövlət adamının əlində. Bəli, cəlib bu da Cahil Süleymanı 45 dərsəd olan təbərrüm ilə baxın ki, o təbəqə zəhmətkeş, yoxsul, fəqir təbəqənin içində biri sınacaq. Niyə? Çünki qərar budur ki, həddə əksər 20 dərsən bazı şəxslərin və kariyerlərin hüquqları artsın. Bəxt ki, bir məmləkətdə 45 dərsən təbərrüm varsa, 20 dərsən hüquqların artışı deməkdir ki, hələ bu fəqir olan, biri sözdə, neçə dəfə bərnamədə demişik, məsrəfi quşdu qırmız deyilə də ət. Qırmızı ətin məsrəfi 3 kilova əlim. Yəni, hətta o da belə artıq onların süfrələrindən, onların yeməklərindən həzf olar bu gedişinə. Və bu bütçənin haqqında daha da detaylı olaraq danışa bilir. Amma bu bütçə nə o məmləkəti idarə edə bilər, nə də bu dövlətin o mövcudiyyəti vardır ki, o məmləkəti bu bütçə ilə idarə edilsin. Fəs bənabərin bir dənə ərqamdır, rəqəmdir ki, 15 Azərdən çox da calibdir bu il. 15 Azər olmadan qabaq bütçə verilib. Məmulən qanun deyir ki, 15 Azərə qədər dövlət gərək bütçəsi məclisə verir. Daha erkən veriblər. Necə olubsa bu da bir şeydir, məsələn, məsələdir ki, tez veriblər. Möcüzədir, bu qolu siz demişdi. Bəli, yox, bu bütçə ilə mülkət idarə olmaz. Heç olacaq da deyir. Və mən gəlisim, ki, qulasam bir cümlə, iki cümlə ilə xidmət edeyim. Bir, İran Hamasın üzərində müsəllət deyil. Hamasın
Həmasa kömək-i mali edir. Amma Həmasın bütün işləri İran tərəfindən idarə olunur. İran tərəfindən desə onlar kuç olunur. Mən buna pek inanmıram. İran pərhiz edir davadan. Niyə davadan qaçır? Çünki İranın içində milletin dövlət arasında büyük bir fasilə var. Çox sağ olun. Dövlət arasında millet eğer dövlətə, dövlət millətə dayanmazsə, dayanağı millet olmazsa, yani İranda yaşayan insanlar onun dayanağı olmazsa, zaten o heç bir müharibə, heç bir savaşa yaxınlaşamaz. Ay düşdür, vaxtımız qutardı, çox sağ olun. Əlbəttə mən o sizin cənə də mənə təkid edirəm ki, Həmasın həmləsindən İranın mütləq öz fikrimə, öz nəzərimə xəbəri olubdu və onda əri vardı və özün qırağa çəkmək o təvani ki, özündə hiss edir ki, mənim qudrətə cəng yoxumdur, ona görə özün aşiyyə verir. Və bu mən düşündüyüm məsələ bu cürdür. Onun üçün özlərinin etiraflarına, hakimiyyətin məxsusən elə Muhsin Rizayinin ondan sonra və başqa-başqa Ağayı Hərəndinin ondan sonra Ağayı o dövlət adamlarının öz izaharatına əsasən tamamilə ihatələri vardı və hətta onları təlim verirlər, onları beləhazı əmniyyə, beləhazı ittilaat onları beqoğlu ittilaat verirlər ondan sonra və bəzi çox uzatlar ki onlara silah zat verməkdə ki bu aydındır heç də gizlətmirlər ki biz yardım edirik tədarikatı və mali. Bizim proqramımız burada başa çatır. Əziz millətimiz, əziz xalqımız çox sağ olun ki bizi izlədiniz. Xahiş edirəm, bizi izləyin, bizim proqramımızı tövsiyə edin dostlarınıza, tanışlarınıza, qohumlarınıza ta biz eləyə bilək, artıq millətə məlumat verək və onları maarifləndirək. Allah amanında sağ olun, şad yaşayın, gələn görüşlərə qədər.